Yə, bunu da üstə gedirik. Mən bayaq dedim ki, əgər imkan olsa xarici siyasətlə daxili siyasəti çurğalaşıb müzakirə edərdik. İndi biz ikinci tərəfə də baxaq. Ölkənin xarici siyasəti ilə daxili siyasəti bir-birini tamamlamalıdır. Bir ölkəmizin daxilində elə daxili siyasət həyata keçirməliyik ki, Azərbaycan istəməyən düşmən qüvələrin əlinə hansısa bir dəstəvuz verilməsin. Amma bizdə məsələn sosial iqtisadi sahədə, ə, digər sahələrdə xeyri qüsurlar var ki, xeyir adamlar etiraz edir. Təbii ki, bu etiraz edənlərdən istifadə edəcəklər. Bu gün mənim qəbuluma gəlmişdilər, deməli özəlləşmə çəkisi ilə bağlı insanlara narazılıqları var. Onlar 1.6 milyon payın hələ havada qaldığını bildirdilər. Yəni bununla bağlı bütün namizədlərin də yerəndə müraciət ediliblər eyni zamanda və sizlərin şikayətləri barədə deildi. Azərbaycanda xüsusi mülkiyyətə qarşı Bir qərəzi münasibət var. Şəxsən mənim evim də zamanında sökülüb, heç bir müqavilə bağlanmadan bir şey. İndi də həmin tendensiya davam edir. Təbii ki, belə olan halda insanlar şikayət edir. İnsanlar misal üçün özlərini iş yer tapa bilmir. Taksi sürücülüyü ilə məşğuldur. Onlar xırda orta biznesdir. Onlara qarşı hansı bir baskı var? Ötən dəfə dedik, vergi yükü artırılıb. Bunların 5%-dən qaldırıb la 20%-a. Burada 40 milyon, 40 milyon cəmi ildə vəsaitdir. Belə olan halda bu adamlar küçəyə çıxır. Bizim qazilərimiz var, şəhid ailələri var. Bunlara xüsusi diqqət Yana yanaşmalı məharibə veteranları var. Bunlara diqqətlə yanaşmalıyıq, çünki bu adamlara qarşı olan hər hansı bir diqqətsizlikdən Azərbaycan istihsam qüvələri çox məkrəli sürətlə istifadə edirlər. Bizim ölkəmizdə kənarda olan adamlar var ki, bunların bir qismi incidirib gedir. Mən də deyirəm, o söyüşsüyən adamlar var, onlardan irəsi var ki, onun problemini burada həll etsə, o söyüş-söyümə dayandıracaq. Hələlik saxlayıram.